Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Paşinyan hakimiyyəti növbəti hərbi əməliyyatlara hazırlaşır və bu əməliyyatlar Ermənistan ərazisində olacaq. Bir qaz publika aza istinadən xəbər verir ki, bu iddia ilə Hayastan Ümumi Erməni Fondunun keçmiş direktoru Ara Vardanyan çıxış edib. Onun fikrincə hakimiyyət erməni istimaiyyətini növbəti təslimiyyətə hazırlayır. Buna görə ordunun əvvəlki hakimiyyətin soyğunçuluğu nəticəsində zəiflədiyi haqda tezislər irəli sürülür. Bu yeni toqquşmada məğlubiyyəti sığortalamağa hesablanıb. Məncə Paşinyan artıq müharibənin nəticəsini də müəyyən edib. Bu dəfə Zəngəzur, Vedi və Dərələyəzinin bir hissəsini təslim edəcəklər. Qeyd edək ki, söhbət SSR dövründə Otlaq və Əkin adı ilə Ermənistana verilən ərazilərimizdən, o cümlədən Qazağın 7 və Naxçıvanın Kərki kəndindən gedir. Vardanyan iddia edir ki, müharibə Paşinyana bu addımları legitimləşdirmək üçün lazımdır.